Mən evli kişidən uşaq dünyaya gətirəcəyimlə bağlı heç nə danışmaq istəmirəm. Çünki bilirəm ki, hər kəs qınamağa başlayacaq. Biqaz xəbər verir ki, bu sözləri rəqqasə Agün Instagramda danışıb. O evli kişi ilə gəzməsinə normal baxdığını bildirib. Bizimkilər çərşab geyinsən də deyəcəklər ki, çərşabı belə səhv bağlamısan. Şayədir də danışırlar. Mən normal baxıram. Burada nə var ki? Mən elə bir qadın deyiləm ki, mənim üstümdən gül qoxlasınlar. Əsas odur ki, ailəsini də saxlayır, sevgilisini də. Qeyd edək ki, rəqqasənin bu sözləri cəmiyyət tərəfindən bir mənalı qarşılanmayıb. Həmin görüntüləri təqdim edirik.